sivil müdafiyeciler düşünürük ki Salih Bey büyük fedakarlıkla maaş ettirmiş askerlerden biridir. Ve ona münasebette de Azerbaycan Devlet Partisi növbəti dəfə bir daha humanizm nümayiş etdirə bilər və onu barəsində əksər əncabı tətbiq edə bilər. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamayımın sizinləyəm. Bugünkü qonağım isə Korrupsiya Qarşı Mübarizə üzrə Şəffaflıq Azərbaycan Təşkilatının direktoru Əl-Məmməd Nuriyevdir. Əl-Məmməd müəllim, xoş gördük sizi. Salam, xoş gördük sizi və ödəmədik tamaşaçılarımızı. Təşəkkür edirəm. Əl-Məmməd müəllim. Əl-Məmməd müəllim, bilirsiniz ki, bu günlərdə sosial şəbəkədə Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmlinin azad olmasıyla bağlı çağırışlar səslənir. Ancaq hələ də Salih Rüstəmli azadlığa buraxılmayıb, azlıq aksiyasını davam etdirir. Son günlər yayılan məlumata görə isə artıq onun vəziyyəti ağırlaşıbdır. Siz də daxil olmaqla bir qrup hüquq müdafiəçisi və ictimaiyyət arasında tanınmış nüfuzlu şəxslər ölkə başçısına müraciət edibdir. Sizin bu müraciətiniz gec deyilmi? Bir səmərə verə biləcəkmi bu günlərdə bu müraciət? Salih bəy mən tanıyıram. Salih bəy qabiliyyətli bir insandır, vətənsevər bir insandır və birinci Qarabağ savaşında iştirak etmiş çox dəyərli bizim soydaşımızdır. Və bilirsiniz ki, Gədəbəyin Aransübük torpağı o zaman erməni təcavüzünə baxmayaraq işğal edilə bilməmişdir. Və hətta başkənd Azərbaycan özünü müdafiə dəstələri tərəfindən, Azərbaycan hərbiçiləri tərəfindən o zaman Gədəbəyin ərazisində olan bu kənd azad edildi. Və bu sırada heç şübhəsiz ki, Salih bəyin əməyi böyükdür. Yəni o müharibə iştirakçısıdır. Və bilirsiniz ki, Azərbaycan artıq torpaqları işğaldan azad etmişdir. 44 günlük vətən müharibəsində qalibiyyət əldə etdi. Müzəffər ordumuz tərəfindən, onları böyük fədakarlıq tərəfindən, Adi Başkomandan rəhbərliyi altında və son 200 ildə ilk dəfə idi ki, Azərbaycan torpaqlarını geri qaytarırdı. Belə mühüm, möhtəşəm bir qələbə, əlbəttə ki, bu qələbədə iştirak etmiş, istər birinci, ikinci Qarabağ savaşında iştirak etmiş şəxslər münasibətdə də biz belə düşünürük ki, humanizm tətbiq edilə bilər və çünki Azərbaycan Respublikası Prezidentinin fəaliyyətində humanizm qayıqkeşli mərhəmət əsas prinsiplərdir. Elə bu günlərdə böyük amnist aktının qəbul edilməsi, ondan əvvəl ötən il böyük əfsər əncaminin imzalanması, bütün bunlar və eyni zamanda cinayət qanunvericiliyində normalizləşdirilməsi istiqamətində atılan bütün mühüm addımlar, qanunvericiliyə dəyişikliklərin edilməsi, xeyli sayda cinayət əməlinin dekriminallaşdırılması, bütün bunlar dövlətin siyasətində humanizm, mərhəmət və qarşılıqlı prioritet olduğunu göstərir. Və belə olan halda da əlbəttə ki, biz sivil müdafiəçiləri düşünürük ki, Salih bəy böyük fədakarlıq nümayiş etdirmiş şəxslərdən biridir və ona münasibətdə də Azərbaycan Dövlət Partisi növbəti dəfə bir daha humanizm nümayiş etdirə bilər və onu barəsində əksər əncabı tətbiq edə bilər. Biz əslində bizim üçün həm də Salih bəyin həyatı ilə bağlı məsələ çox narahat edicidir, çünki o acılıq edir. Əlbəttə biz şəxsin hüquq müdafiəçisi olaraq, şəxsin təqsirlilik məsələsi bu məhkəmə qaydasında müəyyənləşdirilən bir məsələdir. Biz buna toxunmuruq. Biz sadəcə humanizm, keşli və mərhəmət bilirik. Azərbaycanın 44 günlük müharibədə qalib əldə etməsi bu kimi hadisələr, bu belə şəxslərin münasibətdə də daha humanizm tətbiq etməsi yeni imkanlar yaradır. O baxımdan da Azərbaycan Prezidentinə müraciət etmişik və ümid edirik ki, bu müraciət pozitiv nəticələnəcəkdir və Salih bəy azadlığa çıxacaqdır. O ki, qaldı sizin dediyiniz gec və ya tez. Siz mənə deyin görüm, o tez müraciət edənlər nə oldu? Onlar
kimse bundan evvel değilmiştir. Neyse netice elde edirler. Ama her şeyden evvel ölçüp biçmeliyik meseleleri ve ondan sonra müracaat etmeliyik. Bütün meselelerde ise biz bu kanaatle geldik. Bunu şimdi kimse tez hesabilebilir, kimse geç hesabilebilir. Esas mesele olduğundan ibaret ki büyük müdafiyesi olarak, maiyet kalalı olarak bir grup şah bile düşünür ki Salih Bey azadlığa çıkabilir. Ama her geçen gün onun hayatını tehlikeye atıyor Əli Məmməd müəllim. Bilirsiniz ki 13 gündür səhv etmirəmsə azlıq aksiyası keçirir Salih Bey. Bilirsiniz, başa düşürəm sizi. Bununla bağlı yenə də bir grup müdafiyeçisi biz Ədliyyə Nazirliyinin Səhiyyə Baş İdarəsinə də müraciət etmişik. Eyni zamanda cəza çəkmə müəssisinə, müalicə müəssisinə müraciət etmişik. Onunla bağlı, onun səhhətinin sağlamlığı ilə bağlı zəruri olan tədbirlər davam etsin. Və bildiyim qədər də bu istiqamətdə tədbirlər həyata keçirilir. Amma onu da qeyd etmək lazımdır ki, aclıq şəxsin özünün iradəsi ilə baş verə bilər. Yəni bu zaman şəxs özü seçim edir. Bu aclıq etsin, hər hansı bir formada özünün iradəsini ifadə etmək formalarından biridir aclığın elan etməsi. Və qanunvericilik də bunu imkan yaradır. O ki qaldı, əgər onun həyatına, səhhətinə, birbaşa çox ciddi təhlükə olacaqsa, heç şübhəsiz ki, bu zaman bütün dünyada olduğu kimi onun müvafiq qaydada gecidirilməsi prosesi baş verə bilər. Yəni aclığın dairəmiz. Əlbəttə ki, mən onu tanıyan bir şəxs kimi, onu hürmət edən bir şəxs kimi, biz və ben, eyni zamanda orada imza edən şəxslər, hər biri çox istərdi ki, o aclığı da dayandırsın. Çünki aclıq bu son atılan adımlardan biridir. Hər şeydən bu aclıq onun səhhətinə, sağlamlığına əlavə mənfi təsir edir. Eyni zamanda bilirsiniz, onun öz sağlamlığına problem olmadır. Həm də onun övladı da müəyyən problemləri var, ciddi problemlər var. Uzun müddət ki, müalicə olunur və daimi kənar adamın belə deyək ki, qayğısına ehtiyacı var. Hesab edirik ki, bax, bütün bu məqamları nəzərə alaraq olan münasibətdə onun azadlığa çıxması ilə bağlı müvafiq tədbirlər, qərarlar qəbul edilir. Ya bu əlbəttə ki, ən uğurlu, ən variantlardan biri əf ola bilər. Eyni zamanda digər cəzadan, cəzasının yüngülləşdirilməsi ilə bağlı da hazır bir qərarlar var, azadlığa çıxmasına yönələ biləcək, azalıqda olmasına yönələ biləcək və digər qərarlar da qəbul etmək imkanları düşünə bilər. Eyni zamanda sağlamlığı ilə bağlı, sağlamlığının vəziyyəti nəzərə alaraq, xəstəliyi ilə bağlı olaraq da müvafiq konsulium keçirdib, akt tərtib etmək də mümkündür və bundan sonra da məhkəmə qaydasının ona azalığa çıxması ola bilər ki, xəstəliyi imkan verəcəksən. Əli Məmməd müəllim, siz özünüz də Salih bəyin dəyərli bir insan olduğunu, başkənd əməliyyatında xüsusi rolu olduğunu, döyüşlərdə iştirak edən şəxs olduğunu qeyd etdiniz. Ümumiyyətlə, onun ətrafında sosial şəbəkədə yazılan statuslarla, rəylərdən də görsənir ki, o günahsız həbs olunur. Bu halda onun neçə müddətdir saxlanılması, həbs olunması nə dərəcədə doğrudur? Bilirsiniz, biz müdafiəçi olaraq həbs edirik. Hər bir kəsi onu arzu edir ki, onu istəyirik ki, o həmin şəxslər cəmiyyət üçün faydalı olduqlarını və eyni zamanda keçmişdə də xidmətləri nəzərə alaraq və sağlamlığı nəzərə alaraq azadlığa çıxsınlar. Bizim, indi biz məhkəmənin qərarını təftiş etmək mənim fikrim yoxdur. Eyni zamanda biz hüquq müdafiəsini təftiş etmirik. Biz ədalətli olub-olmaması ilə bağlı fikrimizi söyləyə bilərik, amma bu müvafiq qanunvericiliyi nəzərdə tutulmuş prosedurlarla bağlı məsələdir. Və elə bizim düşüncəmizə görə biz Salih bəy azadlığı görmək istəyirik və bu baxımdan da müraciət etmiş. Ən əsas məsələ budur. Onunla bağlı o ki, digərləri isə təfərrüatdır. Bu məsələ belə olub, digər formada olub, bunu bu cür yanaşılmalıdır, o cür yanaşılmalıdır. Amma bunlar hamısı təfərrüatdır. Mənim üçün əsas məsələ ben elə dedi, əmkar oraya imza edin, digər şəxslərin əsas məqsədi odur ki, o azadlığa çıxsın. Başqa bizim burada hansısa belə deyək, hansısa siyasi qüvvələrin, siyasi düşüncə sahiblərinin fikirlərinin şərik olub-olmamaq məsələsi deyil. Bizim üçün ən vacibisi onun azadlığa çıxmasıdır.
Ali Mehmet Hanım, başka bir meseleye de dikkat getirmenizi xahiş edirəm. Bilirsiniz ki, bu günlerde sosyal şebekede çok aktif olan belə deyək, o zibil yeşiklerinde ailesini dolandırmakla, güzəranını, problemlerini həll etməklə yaşayan bir şəxs Aqil Hümbətov da 10 il ceza aldı. Bununla bağlı da sosyal şəbəkədə çox ciddi iradlar var ki, bu zibil daşıyan bir şəxs hakimiyyətin sosyal siyasətinə etiraz etdiyi üçün, ciddi tənqid etdiyi üçün 10 il həbs cəzası alıbdır. Baxın, bilirsiniz ki, ölkədə bir sıra məmurlar var, hətta generallar var ki, həbs olunubdur, cinayət məsuliyyəti daşıyır, dövlətin büdcəsini talayıb, amma 3 il, 5 il cəza alır, sonra da bu adamlar həbsdən azad olur, sərbəst özləri üçün keyf çəkirlər. Ama bakın, bu bir sosyal siyasete itiraz eden bir şəxsə 10 il ceza verilmesi ne derece de doğrudur? Hiç katilə 10 il ceza vermirlər yer gələndə. Bilirsiniz, ben sizin düşüncelerinizi başa düşürüm. Eyni zamanda şəhrlərinizi de başa düşmeye çalışıram. Ama benim həmin şəxslə bağlı her hansı təfərrüatlı məlumatım yoxdur. Bu bir. İkinci tərəfdən isə ümumiyyətlə biz hüquq müdafiəçiləri, ictimai xadimlər, belə deyək, vətəndaş cəmiyyətinin nümayəndələri heç bir kəsin qanunsuz həbs edilməsi, cəza verilməsini heç vaxt istəmirik. Amma ümid edirəm ki, həmin şəxsin vəkilləri, həmin şəxs vəkilləri bu məsələ ilə bağlı, əgər hesab edirlər ki, əvvəlsiz cəza olub, doğru düzgün cəza olmayıb, bununla bağlı onlar şikayət prosedurlarını davam etdirəcəklər. Həm ölkə daxil, həm də ölkə xarici müdafiə vasitələrindən də istifadə edəcəklər. Hələ ki, onun barəsində yalnız birinci instansiya məhkəməsi qərarı var. Daha sonra apellyasiya məhkəməsi və Ali Məhkəmənin kassasiya qaydasını işə baxdılar. Və daha yuxarı Ali Məhkəmənin plenumu da orada sonra insan Avropa İnsan Hüquq Azadlıqları Məhkəməsi də bu məsələ icraatına götürə bilər gələcəkdə, əlbəttə müvafiq instansiya da olsun. Gəlin biz onları da gözləyək, görək onlar hansı qərarlar qəbul edəcəklər. Biz mən bu fikirdə yenə də məhkəmə qərarlarının təftiş edilməsi ilə bağlı ilkin mərhələdə hər hansı bir fikir söyləmək o kadar da doğru hesab etmirəm ve hesab edirəm ki, bu aslında məhkəmənin gələcəkdə də qərar qəbul edilməsinə təsir göstərə bilər. Həm mənfi mənada təsir göstərir, həm müsbət mənada təsir göstərir. Amma obyektivlik kənarda qalır. Ən yaxşı, ən uğurlu odur ki, məhkəmələr obyektiv qərarlar qəbul edir, ədalətli qərarlar qəbul edir. Biz məhkəmələrimizdən bunu gözləyirik və bunun üçün isə deyə edirəm ki, əgər birinci instansiya məhkəməsində hər hansı məhkəmə səhvləri baş veribsə, yuxarı məhkəmələr bu məsələlərlə bağlı həmin o səhvləri düzəltməlidir və ədaləti təmin etməlidirlər. Və ümid etmək istərdim ki, hər halda bu məsələlərin də sonrakı məhkəmə prosesində obyektiv olaraq cinayət prosesinin qanunvericiliyin tələblərinə uyğun olaraq obyektiv rəhbərinin tam araşdırılması prosesi olacaq. Çünki apellyasiya məhkəməsinin səlahiyyəti buna imkan verir. Eyni zamanda əgər apellyasiya məhkəməsi də hesab etsək ki, doğru qərar doğrudur, onda daha yuxarı məhkəmə məsələ hüquqi qiymət vermək verə bilər və onun səlahiyyətləri çərçivəsində. Və nəhayətdə Avropa Məhkəməsinə müraciət etmək, Avropa İnsan Hüquq Azadlıqları Məhkəməsinə, İnsan Hüquqları Məhkəməsinə müraciət etmək imkanları vardır. Amma biz hüquq müdafiəçiləri olaraq, vətəndaş cəmiyyəti nümayəndələri olaraq əlbəttə ki, bu düşüncə deyir ki, heç kəsin haqqı tapdalanmamalıdır. Hər kəsə münasibətdən obyektiv istintaq aparılmalıdır və məhkəmə tərəfindən də ədalətli qərarlar qəbul edilməlidir. Dediniz ki, Avropa İnsan Hüquqları Məhkəməsinə də müraciət etmək şansı var sonda həmin Aqil Hümbətovun. Amma bilirsiniz ki, bir Avropa İnsan Hüquqları Məhkəməsində Azərbaycanla bağlı siyasi işlərin sayı həddindən artıq çoxdur. Baxın, bir zibil yeşiklərində ailəsini dolandıran bir şəxsin gedib Avropa Məhkəməsində siyasi mühacir statüsü alması bizim dövlətimiz üçün, bir imic üçün bir zərbə deyilmi? Bilirsiniz, mən əgər biz hər şeydən əvvəl qanun aliliyi vacibdir. Ölkə üçün də vacibdir,
dövlətimiz üçün qanun halinin təmin edilməsi vacib olan məsələdir. Və qanun hali hər bir hüquqi demokratik dövlətin əsas vəzifəsidir. Qanun halini təmin edilməsi, hüquqların doğru düzgün tətbiq olunması. Və burada hər şeydən əvvəl ədalətin zəfər çalması, ədalətli qərarların olması vacib olan məsələdir. Mən elə gəlir ki, dövlətin imici üçün ən vacib məsələ budur. Nəinki, belə deyək, hansı məhkəmə qərarı ləğv olundu, bu ləğv olunmadan irəli gələn hansı bir nəticələr bu mən hesab etmirəm ki, belə deyək ki, tam olaraq obyektiv bir yanaşma olardır. Hüquqi bəyənlik olmalıdır və eyni zamanda aydınlaşmalıdır doğrudan da. Əgər həmin şəxsə münasibətdə məhkəmələr, yuxarı məhkəmələr, daha sonra Avropa Məhkəməsi, hər hansı qərar qəbul edəcək, biz Avropa Məhkəməsi, İnsan Hüquqları Məhkəməsi jurisdiksiyasını deyib. Bu qərar da Azərbaycan məhkəmələri tərəfindən icra olunur. Elə İlqar Məmmədova münasibətdə də olmuşdur, əgər belə olarsa. Eyni zamanda Əsıl Cəfərova da olmuşdur. Eyni zamanda dünənləri, eyni zamanda NİDA. Bəli, 4 nəfərlə bağlı kompensasiya. Yəni, Azərbaycan Ali Məhkəməsində müvafiq qərarlar qəbul edilir. Bu baxımdan mən burada hər hansı bir hüquqi problem görmürəm. Bu baxım. Və eyni zamanda əlbəttə ki, ölkədə məhkəmə hüquq islahatlarının gücləndirilməsi istiqamətində addımlar atılır və bir çox yeni institusional təsisatlar, yeni məhkəmələr yaradılmışdır. Və cinayət prosesal qanunvericilikdə, mülki prosesal qanunvericilikdə, inzibat prosesal qanunvericilikdə əhəmiyyətli dəyişikliklər baş vermişdir. Bu dəyişikliklər davam etməkdədir. Və eyni zamanda həm də məhkəmələrin nüfuzunun gücləndirilməsi istiqamətində fəaliyyətlər genişlənməkdədir və bunun ilkin nəticələri də vardır. Elə deyirəm, İlqar Cəfərovla, Rəsul Cəfərova, İlqar Məmmədova münasibətdə bu oldu. Eyni zamanda dünən NİDA təşkilatına münasibətdə və digər, indi bugünlərdə mən vəkillərin bir çox yazılarını oxuyuram. Təbii, onlar Ali Məhkəmə tərəfindən çıxarılan qərarları alqışlayırlar. Yəni, bu artıq bəyyən tendensiyalar, inkişafa doğru tendensiyalar genişlənməkdədir və Məhkəmə Hüquq Şurası da hər zaman ədaləsiz məhkəmə qərarları qəbul edən şəxslərdə münasibətdə və bürokratiyaya yol verən hakimlərə münasibətdə çox sərt qərarları ilə də tanınır, intizam icraatı başlarının müvafiq qərarları qəbul edir. Yəni, bu proses getməkdədir. Əlbəttə ki, biz bu prosesin daha sürətlə getməsini istəyirik. Daha tez bir zamanda bunu həyatımızda görmək istəyirik. Amma bu uzun müddətli bir prosesdir. Uzun müddətdən mövcud olan bəzi stereotipləri sındırmaq o qədər də asan deyil. Eyni zamanda o dünya görüşü dəyişmək də o qədər də asan deyil. Amma əsas məsələ odur ki, bu proses başlanır və proses inkişafdadır. İnstitusional məhkəmə binalarının tikilməsindən söz açdınız. Bu islahat deməkdir mi, Əli Məmməd müəllim? Mən ondan söz açmadım. Şəbəkədə... Şavu bəy, siz məsələləri çox təhrif edirsiniz. Siz və yaxud ki, məsələlərin mahiyyətinin fərqində deyilsiniz. Mən institusional tamam fərqli bir şeydir. Tamam, o binaların tikilməsi bu. Tamam, fərqli bir şeydir. İnstitusional... Amma demək istədiyim nədir? İnsanlar məhkəmə qərarlarından çox narazıdır. Əlbəttə ki, binalar da çox gözəl olmalıdır. Bütün şərait orada təmin olunmalıdır. Yeri gəlmiş yeni məhkəmə komplekslərinin tikilməsi, yaradılması bu çox əhəmiyyətli bir məsələdir. Çünki artıq 35 məhkəmə binası da sizin dediyiniz belə deyək qaydada artıq yenidən tikilmişdir və orada belə deyək ki, məhkəmə xidmətləri alan hər şəxslər üçün bütün tam olan müvafiq şərait yaradılmışdır. Bu da ədalət mühakiməsinin keyfiyyətinə təsir göstərən dolayısı vasitələrdən biridir. Çünki bir var gələsən məhkəmələrdə yer tapmıyorsan, nə vəkil oturmağa yer tapır, nə o məhkəmə xidmətlərindən istifadə edən şəxslər yer tapır və orada bir qarmaqarışıqlıq baş verir. Demək olar ki, bu əlbəttə ki, bu istər-istəməz həm məhkəmələrə münasibətin formalaşmasına, inan və etimadın formalaşmasına da mənfi təsir. Amma əsas məsələ, həm ən vacib məsələ, həm birinci məsələ, həmin o gözəl binalarda ədalətli qərarların qəbul edilməsi. Məsələ ondadır, bəli. Biz bunu istəyirik və bu istiqamətdə də addımlar atılmaqdadır. Yenə deyirəm ki, bu istiqamətdə müəyyən bizim daha maksimal, daha tez bir zamanda qərar, belə deyək ki, arzularımız var bundan bağlı. Bizim gözləntilərimiz var. Amma bir çox hallarda belə proseslərin, belə deyək ki, çox tez bir zamanda görünməsi, nəticəsinin görünməsi o qədər də belə deyək ki, baş vermir. Hələ də ən azı bu şurların dəyişməsi, baxışların dəyişməsi çoxdur. Çünki
dünene kadar eğer biz düşünürdük bu cür, bu formadadırsa, tamam başka bir form. Bu günleri bir 360 derece başka bir formada olmasını derhal kabul etmek. Hatta bunun neticelerini görsek bile ki bu ayrı ayrı kararlarda bu görünür. Bunu kabul etmeye o kadar telesmiyor. Biz her zaman yaxşıları kabul etmek, o dönüşü, değişikleri kabul etmek, tez bir zamanda kabul etmek o kadar asan değil. Bu insanın sırf konstruksiyasına bağlı olan mesele, insan düşüncesiyle bağlı olan mesele. Ona göre de ve aynı zamanda bu prosesin devamlı karakter alınması bu düşüncenin değişmesine getirip çıkartan bir amildir. Ama insanlar bayağı fikrimi yarımçık kaldı. Ekseriyet insan mahkemelerde adaletin olmadığını, sifarişli kararların verdiğini, kararların korrupsiyla, rüşvetle kabul olduğunu belə dediler. Fikirler de vardır, belə fikirler de vardır. Birçok orada belə fikirlerin esasları da vardır. Ama yine deyirəm ki, bu buna göre de islahatlar aparılır, aparılması zəruridir. Ve son məntiqi nəticəyə çatdırılması zəruridir. Elbette ki, bu fikirler olmasaydı, bu düşünceler olmasaydı, 3 April 2019'da Məhkəmə Hüquq İslahatlarının Dərinləşdirilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanı da olmadı. Heç o fərmanda 40'a qədər tədbirlər nəzərdə. O tədbirlərin həyata keçirilməsi istiqamətində addımlar atılmazdı. Mülki məhkəmələr yaradıldı. Eyni zamanda cinayət qanunvericilikdə 300'dən artıq 2 il ərzində dəyişikliklər baş verdi. Bugün azaldan məhkumiyyət cəzasının tətbiq edilməsi arealı daha da kiçilir. Əvvəllər hər addımda biz hər zaman görürdük ki, istənilən cinayət işi ilə bağlı daha çox azaldan məhrum etmə qərarları qaldı. Amma bu indi burada 45% azalma vardır bütövlükdə. Azaldan məhrum etmə qərarlarının tətbiqi prosesində 45%. Bu çox böyük bir nəticədir. Eyni zamanda həbs qəti imkan tədbirlərinin seçilməsi ilə bağlı əvvəl daha çox həbs qəti imkan tədbirləri seçilir. Hətta böyük ictimai təhlükəli olmayan cinayətlərlə bağlı, az ağır cinayətlərlə bağlı. İndi bunların da sayı azalmaqdadır. Amma yenə də bu istiqamətdə problemlər durmaqda davam edir. Və əlbəttə ki, biz hesab edirik ki, məhkəmə hüquq islahatlarının davam etməsi bu proseslərin daha da sürətlənməsinə gətirib çıxartacaqdır. Humanizm, ədalətli qərarların qəbul edilməsi məsələsi artıq gündəlik praktikaya keçir. Hadisə olmayacaq. Bunu əlbəttə ki, eyni zamanda hakim korpusunun sayının çoxalması, bu da bir problemdir. Vəkillərin sayının artırılması, yeni vəkilliyə qəbulla bağlı, biz bunu da görürük. Eyni zamanda biz həmçinin hakimlərə yeni hakim korpusunun formalaşması, yeni prokurorluq korpusunun formalaşması görürük. Bunlar istər istəməz şübhəsiz ki, situasiyanın daha da yaxşılaşdırılmasına gətirib çıxardan amillərdir. İndi və eyni zamanda, baxın, elə dünənləri mən prokurorluq tərəfindən keçirilən imtihanda iştirak edirdim. Bu imtihanı müşahidə edirdim. Və böyük həvəslə xeyli sayda bizim həmkarlarımız, mən hüquqşünasam ona görə deyirəm, bunlar prokurorluq onlarda işləməyə gəlir. Bunlar gənclərdir, təsəvvür edin. O qədər də 178 nəfər keçər şəxslər hamısı iştirak edirdi ikinci mərhələdə. Bu onu göstərir ki, nə qədər inam və etimad var. Elə bilə ona görə gəlmir ki bunlar. Həm də inam və etimad var ki, burada doğru ədalətlidir. Obyektiv belə deyək, imtihanlar gedir, ona görə gəlirlər. Eyni zamanda bu günləri prokurorluq orqanlarında kadr dəyişir. Gənclərin ümumi payı 78% çatır. Bu çox əhəmiyyətli bir məsələdir. Bu yeni dünya görüşün gətirilməsidir. Bu eyni zamanda əvvəlki əlbəttə varislik də burada müəyyən qədər rol oynayır, təcrübənin ötürülməsi və s. Amma əsas məsələ yeni dünya görüşü. Bu baxımdan hesab edirəm ki, proses gedir və bu geri dönməz xarakteri daşıyacaqdır. Çünki buna ictimai bir tələb vardır, ictimai bir ehtiyac vardır. İctimai ehtiyac, ictimai tələb hər şeyi belə də həll etmək, həll edən məsələdir. Əl-Məhəmməd müəllim, vəkillərin sayının artmasından danışırsınız. Bilirsiniz ki, ötən illərdə nümayəndəlik institutu ləğv olundu. Demək olar, insanlar müdafiəsiz qalıb. Eyni zamanda onu da bilirsiniz ki, məhkəmə işlərlə bağlı, sənədlərlə bağlı dövlət rüsumları hamısı qaldırılıbdır. Baxın, bütün bunlar insanları müdafiəsiz qalıb. İnsanlar məhkəməyə müraciət edə bilmir. Hansı ki, bu rüsumları ödəmək mümkün deyil. Mən o fikrinizi görüşmürəm ki, insanlar müdafiəsiz qalıb. Müdafiənin keyfiyyəti ilə bağlı hələ problem qalmaqdadır. Amma müdafiəsiz qalması problemləri məsələsi bölüşmür. Pul olmayandan sonra müdafiəsiz qalırlar. İcazə verdiyim təfsirə. Axı, keyfiyyətli hüquqi yardım hər hansı bir hüquq ixtisası olmayan şəxs göstərə bilər. Siz daha yaxşı müsahibə götürə bilərsiniz, yoxsa mən? Siz jurnalistsiniz,
Mən hüquqşünasım. Mən o qabiliyyətlər, o məziyyətlər, jurnalistikanın o sirlərini bilmirəm. Eyni zamanda siz də mənim qədər hüququn sirlərini bilmirsiniz. Doğru, herkes o ixtisasını daha ona göre. Bu çok vacib bir məsələdir. İkinci tərəfdən isə, belə olan adamlar gəlmişdi, bu hüquqi yardım göstərdi. İnsanları aldadırlar, dələduzluq genişlənirdi. Ama əlbəttə ki burada, əgər peşəkar hüquqi yardım, hüquqi yardım birinci bölmək lazım. İlkin hüquqi yardım ve peşəkar hüquqi yardım. Söhbət peşəkar hüquqi yardımdan gedir ki, bunun əsas subyekti vəkillər olmalıdır. Dünyada da belədir. Amma ilkin hüquqi yardımla bağlısı, hüquqşünas peşəsinə sahib olan şəxslər əlbəttə ilkin hüquqi yardım göstərə bilərlər. Və hal-hazırda da müzakirələr gedir ki, hüquqi yardımla bağlı, dövlət tərəfindən göstərilən hüquqi yardımla bağlı qanun qəbul edilsin. Və burada olaraq artıq konkret olaraq görürsün. Peşəkar hüquqi yardım yalnız vəkillərin səlahiyyətlərinə aid olan məsələdir. Çünki zaten başqa bir olsaydı, çok qəribə görünərdi. Ama ilkin hüquqi yardım var ki, məsləhətlər, hansı məsləhətlərin verilməsi. Bu isə həm də hüquqşünas peşəsinə malik olan şəxslər, universitet hüquq təhsili almış şəxslər də kamildir. Bu indi bununla bağlı proseslər gedir və hesab edirəm ki, bu da öz yetərli qədər, bu da əlbəttə ki, proseslərə, hüquqi cəmiyyətin üzvlərinin hüquqi birliklərin yerlənməsinə yeni imkanlar yaradacaqdır. Və biz həm də hüquqşünas vətəndaş cəmiyyəti nümayəndələri seçə bildik ki, çox sürətlə, tezliklə dövlət tərəfindən göstərilən hüquqi xidmətlərlə bağlı qanun qəbul edilməlidir, pulsuz hüquqi xidmətlər. Çünki bu vətəndaşın həm də əsas hüquqlarından biridir, o hüquqi yardım almaq hüququ. O baxımdan da bu ehtiyacı da vətəndaşın ödəməlidir və dövlət üzərinə düşən öhdəliyi yerinə yetirməlidir bu məsələdə. Amma bu günlər əlbəttə ki, vətəndaş cəmiyyəti maksimum dərəcədə çalışır ki, bu boşluqların aradan qaldırmasını öz göstərsin. Pulsuz hüquqi yardımlar edir cəmiyyətdə. Eyni zamanda vəkillər kollegiyası müxtəlif, belə deyək ki, asan xidmət mərkəzlərində pulsuz hüquqi yardımla bağlı bürolar təşkil edib, onlar hüquqi yardım gedirlər. Eyni zamanda Ədliyyə Nazirliyi tərəfindən. Amma bu yetərli deyil. Tam olaraq bütövlükdə ehtiyacları əhatə edə bilmir. Ona görə də hesab edirəm ki, bax, bu istiqamətdə fəaliyyətlər daha da genişlənməlidir və istər qanunvericilik bazası ilə bağlı, məsələn, əhəmiyyətli dəyişikliklər baş verməlidir. Eyni zamanda biz ictimai hüquqi büroların yaradılması prosesini genişləndirməliyik. Bu proses, bu institusional təsisat olmalıdır ki, vətəndaşlar müraciət edərək lazım olan hüquqlarla bağlı, vəzifələri ilə bağlı biliklər əldə edə bilsinlər və öz hüquqlarını, vəzifələrini daha dolğun şəkildə icra etmək imkanları olsun. Real olaraq konstitusion hüquq vəzifələrini icra etmək imkanları olsun. O hüquqların həm də digərləri tərəfindən tanınması, qəbul edilməsi və o hüquqlara uyğun olaraq vətəndaşa xidmət göstərilməsi də tam olaraq həyata keçirmək mümkün olsun. Əl-Məhməd bəy, başqa bir məsələ ilə bağlı diqqətinizi çəkmək istəyirəm. Bilirsiniz ki, 2 gün öncə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında xeyli sayda əlil insanlar, pensiya alan insanlar, qazilər aksiya keçirildi. Mən bugün videonu izlədim. Orada insanlara qarşı polislərin davranışı heç açığı xoşa gələn deyil. Zorla insanları, əlil insanları, qaziləri maşına tuzdururlar. Baxın, bir hüquq müdafiəsi kimi sizin bu məsələlərlə bağlı mövqeyiniz necədir? Əlilliyin müəyyən edilməsilə bağlı yeni kriteriya var. Qanun qəbul edilmişdir. Və eyni zamanda o da müəyyən olunmuşdur ki, doğrudan əlilliyin verilməsində ciddi qüsurlar olmuşdur. Bir çox şəxslər haqq eləmədiyi əlillik dərəcəsi almışlar. Saxtakarlıqdan əlillik, saxtakarlıq olmuşdur. Əlbəttə ki, bu saxtakarlıq prosesində dövlət qurumları nümayəndələri iştirak ediblər. Və ona görə də məsuliyyətə cəlb edilən şəxslər də az deyil. Nə qədər BİTEK-in nümayəndələri məsuliyyətə cəlb oldu. Eyni zamanda sosial müdafiə xidmətinə çalışan şəxslər cəlb oldu. Eyni zamanda bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən də, nazir tərəfindən bu məsələlər sərt münasibətlər var. Bizim saxtakarlığa yönlük. Amma eyni zamanda əlbəttə qazilər bizim baş tacımızdır. Şəhidlərimiz bizim baş tacımızdır. Onlara görə bu günləri başımız ciddiyiz. Və onlara daha həssas yanaşmalı münasibət olmalıdır, nümayiş etmək. Azərbaycan Prezidenti tərəfindən də bu istiqamətdə çox əhəmiyyətli fərmanlar qəbul edilmişdir. Bu fərmanların tətbiqi istiqamətinə real addımlar var. Həm onların məşğulluğu ilə bağlı məsələ, şəhid ailələrinin evlə təmin edilməsi ilə bağlı məsələ, eyni zamanda qazilərin hüquqları ilə bağlı məsələ. Məsələn, qazilərə münasibətlər, müharibə iştirakçılarına münasibətlər, istə birinci kimi. İndi onların
birbaşa müayenəsi də həm də həyata keçirir. Nədir bu? Əvvəl bilirsiniz, qanvericilə görə əlilliyin dirilməsi məsələsi iki mərhələdir. Birinci, forma 88. Forma 88 Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə aid olan bir məsələdir. Bu Səhiyyə Nazirliyinin səlahiyyətinə aiddir. Həkim, belə deyək ki, həkimlər onu baxır. Həmin, belə deyək ki, həkim ekspert komissiyası o qərarı verir, hansı xəstəliklərə vardır, doğrudur. İkinci mərhələdə isə bu əlillik alt sistemi vasitəsilə elektron qaydada bu məsələyə baxılır və qiymətləndirən bağlı. Orada şəxsi görülmür və qanunvericinin tələbi budur. Qanun bu cür yazılır. Digər tərəf. Və burada oradan gələn nəticələrə uyğun olaraq Nazirlər Kabinetinin qərarını əsas götürərək həmin şəxsin əlillik məsələsi müəyyən. Amma Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri bu məsələdə yenilik etməyə çalışdı. Bu da ondan ibarətdir ki, əgər söhbət müharibə iştirakçılarından gedirsə, müharibə iştirakçısı olmuş əlillərdən söhbət gedirsə, onların yenidən müayinədən keçməsi həm də əgər burada hər hansı bir mübahisəli məsələ varsa, birbaşa gəlib yenidən həkim ekspert komissiyası tərəfindən təzədən müayinə olub keçir. Yəni bununla bağlı da bilirik, bu həkim ekspert komissiyasında, o xidmətdə müvafiq komissiya fəaliyyət göstərir və onlar dəvət hətta bəzi bir çox hallarda əlillərin evinə gedib yerində eləyirlər. Bəs niyə bu qədər narazı insan var, Əli Məmməd müəllim? Sosial şəbəkədə narazıların sayı kifayət qədərdir. Siz özünüz aktivsiniz sosial şəbəkədə. Sosial şəbəkələri siz, biz sosial şəbəkə sərbəst bir məkandır. Orada istənilən şəxs istənilən şeyi yaza bilər. İstənilən, doğru və doğru olmayan insanlar. Həqiqət və həqiqət olmayan insanlar yaza bilər. Və bu zaman ona görə hər hansı bir məsuliyyət də yoxdur. Bu zaman əlbəttə ki, istənilən şəxs belə gördükdə belə hər hansı bir bir problemi görəndə o problemi öz başa düşdüyü formada yazır. Başa düşdüyü formada təqdim edir. Bunun qanunlu tərəfləri var, necə həll olunur, necə həll olunmalıdır, hansı məsələlər olmalıdır, bu başqa bir məsələ. Yenə deyirəm, bu məsələ ilə bağlı məhz o problemlərin olduğu üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Səhiyyə Nazirliyi ilə birlikdə bu proseslərin daha yaxşı həlli istiqamətində çalışmalar edir. Amma yetərlidir, yetərli deyil. Bu məsələ artıq bu müzakirə oluna bilən məsələlərdir. Əlbəttə biz bu məsələ istiqamətində yeni, belə deyək, yeni faktorları nəzərə almalıyıq. Eyni zamanda yeni alətlərdən istifadə etməyə çalışmalıyıq ki, daha əlçatan olduğum bu xidmətlərə çıxışla bağlı məsələ. Bu məsələlər, müzakirələr, mübahisələr tez bir zamanda öz həllini tutsun. Obyektiv, ədalətli həllini tam batır. Həm də hər bir tərəfdən ədalətli qəbul olsun. Dünən əlbəttə ki, bugün və yaxud dünən və yaxud sabahları hər hansı bir şəxs istənilən ona münasibətdə əgər onun istəklərinə uyğun olan qərar qəbul edilməyəcəksə, ondan narazılığını bildirəcək. Amma əsas məsələ odur ki, qərarlar hüquqi və əsaslı olsun. Bu vacib olan məsələ budur. Və bununla bağlı da, əgər hər hansı bir şəxsin bununla bağlı bir belə deyək, mübahisələndirilirsə, şübhəsiz ki, məhkəmə qaydasında bu məsələni mübahisələndirməlidir. Amma mən ümid edirəm ki, hesab edirəm ki, bu istiqamətdə aparılan tədbirlər və Azərbaycan Respublikası Prezidenti tərəfindən qəbul edilən qərarlar, fərmanlar məhz bizim şəhidlərimizin, yaxınlarının, eyni zamanda əlillərin daha da hüquqlarının təmin olunmasına yeni imkanlar verəcəkdir. Bu hüquqlar tam olaraq təmin olunacaqdır. Çünki bu çox vacib, dövlətin əsas prioritetlərindən biri olmalıdır və bu istiqamətdə də addımlar atılmaqda davam edir. Çox sağ olun, Əli Məmməd müəllim, təşəkkür edirəm. Sağ olun.